Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Yenidən Səhiyyə Televiziyasının STV Xəbər xüsusi buraxılışının verilişi efirdədir. Biz bu verilişdə sizi səhiyyə fədailəri ilə eyni zamanda səhiyyənin tarixini yazan görkəmli həkimlərlə tanış edirik. Bugün ölkəmizi xaricdə, qonşu Türkiyədə çox böyük fəhmlə və fəxirlə təmsil edən möhtəşəm bir həkimlə tanış edəcəm. Amma əvvəlcə, maraqlı bir fikirlə bölüşmək istəyirəm. Məşhur fransız filosofu Michel Foucault Klinikanın doğuşu kitabında deyirdi. Həkimlər öncədən azad peşə sahibləridirlər. Buna görə də onları idarə etmək çox çətindir. Məhz bu səbəbdən də istər peşəsi həkim olsun, istər qeyri-həkim, istənilən xəstəxananın idarə edilməsi dünyanın ən çətin peşələrindədir. Çünki həkimlər idarə olunmazdır. Bugünkü qonağımız azərbaycanlı uzman həkim İlham Qafarlı hazırda Türkiyədə Sinop Atatürk Dövlət Xəstəxanasında baş həkimdir. Doktor, xoş gəlmişsiniz. Salam Günel xanım, çox sağ olun. Siz Michel Foucault ilə razısınızmı? Həqiqətən də həkimləri idarə etmək bu qədər qəliz və mürəkkəbdirmi? Yəni, bir həkim olaraq qatılıram bu fikrə. Çünki hər kəs yəni, kəndi alanında yetişmiş və zəki insanlardır. Onları kollektiv şəkildə idarə etmək, eyni amaca uyğun, eyni amala uyğun yönetmək biraz çətindir. Amma sonuçta yönetən də həkim olduğu zaman biraz onların dilini anlayıb başa düşürük və çətinin də olsa yönetə bilmək qabiliyyətinə malik oluruq. Doktor, istəyirəm sizi izləyicilərimizə tam uşaqlıqdan tanıdaq. Doktor, bildiyim qədərilə Göyçə mahalındansınız və Qərbi Azərbaycanlısınız. Neçə yaşınıza qədər orada olmuşsunuz? Bəli, 1983-cü ildə Qərbi Azərbaycanda Göyçə mahalı, Babacan kəndində anadan oldum. 88-ci ildə qaçmaq məcburiyyətində qaldıq oradan. Bu məlum hadisələr başladığı zaman Ermənistanın, o dönəmki Sovet Ermənistanının tutumu və oradakı törətmiş olduğu cinayətlər nəticəsində ata-baba yurdumuzu tərk etmək məcburiyyətində qaldıq. Sonra doğma Azərbaycana yerləşdik. Burada atam tibb fakültəsində oxuyordu, Medinstitutda oxuyordu, tibb universitetində. Məcburən Bakıya yerləşdik. 91-ci ildə orta məktəbə başladım. 2001-ci ildə orta məktəbi bitirdim. 202 nömrəli məktəbdə oxudum Nərmanov rayonunda. Yadlıq hiss elədiniz, yoxsa artıq burada özünüzü vətəndəki kimi hiss eləmək gəlmişdi 91-ci ilə qədər? Mən əlbəttə ki, yəni uşaq idim o dönəmdə. 5 yaşımda qaçıb gəlmişdim bura. Bizə hər şey oyun kimi gəlirdi o dönəmlərdə. Çox dərk eləmirdik. İlk başda xatırladığım qədər ilə əlbəttə ki, biraz əziyyətimiz, çətinliklərimiz olurdu. Sonra sonuçta bura bizim Azərbaycan doğma vətənimizdir burada. Yəni, çox da ayrı-qayrı bir şey hiss eləmədim. Doktor, özünüz seçdiniz həkimliyi, yoxsa atanın təkidi ilə? Açığı, yəni mənim sonuçta dostlarım, 10 il boyunca eyni məktəbdə oxumuşam, oradakı müəllimlərim də daxil olmaq üzərə. Mən 9-cu sinifə qədər, hətta 10-cu sinifin yarısına qədər hüquq fakültəsi oxuyacam deyə İsrar edirdiniz, bəli, amma yəni mənim kitablarımın üzərində də hüquq, hamısını əl yazımdan yazırdım. Sonra rəhmətlik anam və atam da həkim olduğu üçün oturub danışanda bunu səmimiyyətlə söyləyim. Yəni, bala, bizim elə bir imkanımız yoxdur ki, sən hüquq oxuduqdan sonra səni harasa işə təyin etmək üçün tanış, nə bilim, o dönəm indi biraz fərqli idi. Müasir dönəmdəki qədər devlet dəstəkli və nəzarətində olmurdu bəzi şeylər. Bizim belə imkanımız yoxdur, amma sən ata məsləyi olaraq həkimliyi seçsən, bəlkə də ən azından bir yerdə staj görə bilmək üçün, bir yerdə 4-cü, 5-ci kursdan etibarən təkmilləşmək üçün səni dostlarımıza, həkimlərin yanına göndərərik.
daha yaxşı bir həkim olmaq üçün gələcəkdə o. Və mənim o qəbul olduğum illərdə bu tibbdə uzmanlıq mövzuları daha yox idi. Sadəcə 90-cı illərin ortalarında bizim bir çox ilk uzman həkimlərimiz, onlar Türkiyə Cümhuriyyətinə götürülüb, orada təhsillərini alıb, sonra uzman olub ölkəmizə qayıtma mərhələsində idilər və ya yeni qayıtmışdılar. Amma bizim elə bir təcrübəmiz yoxdur, yəni onu da düşünmürdük. Amma həkim olmaq üçün və yaxşı staj görə bilmək üçün belə bir məsləhət oldu. Mən də yay boyunca Daşkəsən rayonunda qalırdı mənim rəhmətlik babamla nənəm, sağ olun. Orada bir düşünmə fürsətim də oldu. Quşçu kəndi deyildi. Quşçu kəndi, doğru. Hətta mənim nənəm də qaçqınlıqda ilk orada yaşamışdı, sonra Bakıya köçmüşdülər. Bəlkə də tanıyıram. Bəlkə də. Aha, doktor. Ondan sonra 3 ay yay boyunca hazırlaşıb tibb universitetinə. Yo, 3 ay boyunca fikirləşib qərar verməm gərəkirdi. Çünki yəni sonuçta hüquq arzum var idi. Beynəlxalq münasibətlər və yaxud yəni belə deyim. Hətta bunu indi vurğulayacağam. Mən sonra qərarımı verdim tibb universitetini üçün, yəni tibb oxuyacağam deyə. Amma o arzumu da yerinə yetirdim. İstanbulda Cərrahpaşanı bitirdikdən sonra açıq öyrətim, Anadolu Universitesi açıq öyrətimdən beynəlxalq münasibətlər də, uluslararası ilişkilər də oxudum 4 il. Beləcə arzum gözümdə qalmadı. Amma həkimliyi də seçməmdəki ana məqsəd əlbəttə ki, valideynlərimin bu məsləhəti və arzusu. Amma mən o dönəmdən uşaqlıq vaxtımdan, özəlliklə bu Qarabağ müharibəsi dönəmində yaşanmış olan yaralılarımızı görürdüm, mənim qohumlarımla yaralananlar, qazi olanlar var idi və içimdə bir insanlığa, insana yardım etmək məsləyi olsun deyə keçirdi və bu ağlıma da batdı, qəbul edilə bilər bir məsləkdir. Yəni, təmənnasız, maddi xeyir güdmədən. Güdmədən, yəni mənəvi dəyəri yüksək ola bilən, məncə iki peşədən biridir, üç peşədən biridir. Bəli, bəli. Əlbəttə, müəllimlikdir, vəkillikdir və həkimlikdir. Həkimlikdir. Yəni, bütün məsləklərə saygım sonsuzdur. Yəni, bütün məsləklər kutsaldır, əlbəttə ki. Müqəddəsdir, bəli. Qanunlara, kurallara uyguladığımız zaman hər bir məsləyin öz çətinliyi və öz yüksək dəyərləri vardır. Beləcə, hətta ilk ilində mən Azərbaycan Pedagoji Universitetinin biologiyasına girdim. 3 ay orada oxudum, birinci semestri. Sonra oradan ayrıldım. Hətta madəm ayrılacaq, atam, anam deyir ki, bala, niyə onda imtihanlara girirsən? Dedim, kimsə deməsin ki, İlham. İmtihanı verə bilmədi, qaçdı deyə. Əla. Doktor, əslində vəkillər insanların taleyini müalicə eləyir, həkimlər də sağlamlığını. Amma çox maraqlıdır ki, idarə etmə oxuyan həkimlərin əksəriyyətində bunu müşahidə eləmişəm ki, bir növ valideynlərin təkidi ilə həkimliyə gedirlər. Çünki sırf həkimlik üçün gedənlərə idarə etmə o qədər də maraqlı olmur. Onlar öz müalicələrində, yeniliklərində olurlar. Amma idarə etməyə meyilliliyiniz elə oradan hiss elədim ki, sizdə nəsə başqa peşə, başqa daha böyük, belə deyək də, maştablı düşüncə var. İdarə etmə özü də xarici ölkədə. Yəqin ki, belə bir deyim var oradakı, yəni burada bir həkim tapılmadı mı? Osmanlı türkündən Azərbaycanlı həkimi bizə baş həkim təyin elədilər. Onu hiss eləmişsinizmi heç? Açıqcası mən 2023-cü ilin fevral ayında hələ Sinop Atatürk Dövlət Xəstəxanasına baş həkim təyin olunmadan öncə, mən bir aydır ora baş həkim təyin edildim. Acıbadəm Xəstəxanasında işləyirdim. Oradan təyinatla, məcburi hizmət denilən bir sistem var Türkiyədə. Sinop'un bir rayonuna, Durağan ilçəsinə dahiliyə uzmanı olaraq atandım. 3 həftə sonra mənə baş həkimlik, daha doğrusu getdikdən bir həftə sonra mənə baş həkimlik təklif edildi o rayonda.
Qəbul etməm biraz 2 həftəmi aldı. Bəzi səbəblərdən dolayı istəmirdim. Yəni orada mənim 350 günlük bir hizmət sürəm var idi. Onu bitirib təkrar ailəmin yanına İstanbula qayıtmaq istəyirdim. Hər hansı bir öhdəlik almaq istəmirdim, amma bir tələb olanda tamam dedim, gedənə qədər sizə dəstək olaram. Mən 2023-ün mart ayının 1-də Duran ilçəsinin Dövlət Xəstəxanasına baş həkim olaraq təyin olundum. Və orada 1 il, 2 ay boyunca çalışdım, 1 il, 1 ay boyunca baş həkimlik yapdıqdan sonra artıq mənim sürəm dolmuşdu, mən İstanbula qayıtmaq istəyirdim. Bunu da Sinop və Səhiyyə Təşkilatına, müdürlüyünə bildirdim. Nazirliyə diləkçəmi göndərdim, mən ayrılmaq üçün. Və onlar da bu təkliflə mənə gəldilər. Çalışma prinsiplərimdən və orada göstərmiş olduğum performansdan məmnuniyyət duyduqlarını və Sinop şəhərinin ən böyük xəstəxanası olan Dövlət Atatürk Dövlət Xəstəxanasına baş həkim olmağım üçün təklifdə bulundular. Sizi Sinop'a həmişəlik deyə bilərikmi? Yəni, bu bir yoldur. Yolum indi hal-hazırda oradayam və Sinop xalqı üçün Türkiyə Cumhuriyyətinin Sinoplu həmşəhirləri, vətəndaşları üçün və həmçinin Sinop'a gələn həm Türk vətəndaşı, həm də orada olan başqa qeyri Türkiyə Cumhuriyyəti olan vətəndaşların sağlıq hizməti üçün, əlimdən gələnin ən yaxşısını etmək üçün oradayam. 1350 personelimiz var xəstəxanada. 1300? Bəli. Doktor, məsələn, bizdə necədir? Bizdə xəstəxanada direktor var, ümumi işlərlə məşğul olan, bir də baş həkim var. Bəli. Hansı ki, o baş həkim sırf həkimlərin cədvəllərinin, qrafiklərinin müəyyən olması, əməliyyatlarının icra olması kimi işlərlə məşğul olur da. Yəni, belə deyək, həkimlərə nəzarət edən baş həkim var və direktor var ki, ümumi klinikanın, belə deyək də, maliyyə işlərində məşğul olur. Sizdə elədir mi? Bizim xəstəxanada, Türkiyə Cumhuriyyətində ümumiyyətlə, dövlət xəstəxanalarında da sistem belədir, baş həkim var, o xəstəxananın həm idarəçi, həm də ki, sorumlu olaraq ən yetkin şəxsdir və müdürlər olur. Xəstəxananın böyüklüyünə, personelin sayına görə. Hal-hazırda Atatürk Dövlət Xəstəxanasında 2 müdür var. Mali İşlər Müdürü və Sağlıq Xizmətləri Müdürü olmaq üzərə. Sağlıq Xizmətləri Müdürünün yetkisi alanında olan həmşirələr, tibb bacıları, teknisyenlər, təmizlik işlərinə baxanlar. Yəni, bunlar onlara aiddir. Bir də mali işlər müdürü var. Orada da güvənlik görəvliləri. Tüm mali işlər, yəni ihalələr olur. Alımlar, satımlar. Yəni, və yaxud hər hansı bir avadanlıq lazım olur xəstəxanaya, cihaz lazım olur. Bunların təmini olsun, təmir olsun, teknik servis. Bunlar hamısı mali işlər, mali və idari işlər müdürünə bağlı olur. Müdürləri özünüz təyin eləmişsiniz xəstəxanada? Yox, onların hamısını mən, əlbəttə, Səhiyyə Nazirliyi özü müqavilə ilə onları təyin edirlər. Orada məndən öncə də onlar orada işləyirdilər zaten. İki müdürümüz var. Təqribən 4 il biri, 5 ildir də biri müdür olaraq orada funksiya görür, görəvini yerinə yetirir. Ancaq bütün yenə də Mali İşlər Müdürünün də, Sağlıq Xizmətləri Müdürünün də yekun nəticədə bir şey olduğu zaman mənim önümə gəlir, mən imza atıram. Harcama yetkilisi olaraq baş həkim görsənir, yəni bizik. Yəni bütün öhdəliklər və bütün məsuliyyət öhdə, əslində bəli, sizdədir. Bəli, onlar sadəcə bir növ köməkçi. İcraçıdırlar. Üç baş həkim yardımcımız var, baş həkim müavini. Onlar da iş bölgüsünlə həkimlər üzərində, əczacılar üzərində bölgülər yapmışıq. Poliklinika hizmətləri olsun, yataqlı servis hizmətləri olsun, evdə sağlıq hizmətləri. Türkiyədə Azərbaycandan fərqli olaraq bir çox Sağlıq Bakanlığımızın öhdəliyində olan və uyguladığı sistemlər var. Yaş alma mərkəzi deyə bir şey var bizdə məsələ. 80 yaş üzərindəki bütün yaşlıları nüfustan təyin etdirib, onların evlərinə ziyarətə xəstəxanadan ekip qurmuşuq. Yaş alma mərkəzi, həkim, tibb bacısı,
laborant evlərinə gedirlər, bir problemləri varmı, yoxmu, öyrənirik onları. Onlarla ilgili bilgi gəlir, bir xəstəlikləri varsa xəstəxanada həmən randevularını ayırdırırıq. Xəstəxanada və bu sistemi Sinopda ilk uygulayan Duran Dövlət Hastanəsi, ilk işlədiyim, baş həkim olaraq işlədiyim xəstəxanada çox başarılı bir şəkildə uyguladıq. Nazirlik bu sistemə keçək deyə ekip qurulmasını istəmişdi. Hətta biz Duranda balaca bir xəstəxanaydı. Oradakı personel sayısı 160 personel var idi. Orada belə psixoloq da daxil olmaq üzərə biz o heyəti qurduq və çox diş həkimi kadromuzda var idi. Evlərə gedib çox məmnun qalırdı vətəndaşlarımız. Yəni kəndlərdə yaşayan yaşlı vətəndaşlarımız. Yaşlı insan üçün qayğıdan böyük nemət yoxdur ki. Bəzilərinin evlatları, uşaqları böyüyüblər, hamısı İstanbulda, başqa yerlərdə yaşayırlar. Kənddə tək başına da xəstəxanaya gələ bilmir, amma xəstəxana onların ayağına gedirdi. Nə gözəl. Bir problemləri varsa həmən maşın, xəstəxananın öhdəliyində olan bir hizmət aracı vardı. Ondan xəstəxanaya gətirirdik, bütün analizlərini yaptırırdıq, uzman həkim müayinələrindən keçirdi. Yəni, bu sistemi də icra edən, yəni bakanlığımızın, nazirliyin tələbi doğrultusunda ilk ilçə xəstəxanası biz idik. Hal-hazırda da Atatürk Dövlət Xəstəxanasında biraz daha aktiv forma keçirmək üçün gərəkli girişimlərdə bulunduq. Hazır fərqlərdən danışmışkən, başqa hansı fərqlər var dövlət xəstəxanalarında ölkəmizin və Türkiyənin? Məsələn, sığorta təbii ki, Türkiyədə də Azərbaycandan qat-qat əvvəl icra olunur. Ümumiyyətlə, siz özünüz bir baş həkim kimi, səhiyyə sistemində idarəçi biri kimi necə düşünürsünüz? Məhz sığortanın mövcudluğu həkimlərin inkişafına müsbət təsir elədi, yoxsa mənfi? Kvalifikasiya baxımından. Sığortanın olması bəli, Azərbaycanda yeni-yeni. Açıqcası, mən Azərbaycandakı dövlət xəstəxanalarının çox işləyiş sistemlərinə hakim deyiləm. Yəni, bunu açıq etiraf edim. 21 ildir mən Türkiyədəyəm çünki. Orada dövlət və özəl xəstəxanalarda təcrübəm var. Amma burada da vətənim də sonuçta ildə bir dəfə də olsa gəlib buradakı dostlarımla maraqlanıram. Həkim, mənim qardaşım da həkimdir burada. Azdan çoxdan da olsa bir bilgi sahibi oluram. Bu sığorta sistemi çox önəmli bir şeydir. Yəni, devlətimiz bunu həyata keçirdiyi üçün gerçəkdən minnətdarıq, yəni vətəndaş olaraq. Çünki bəzi vətəndaşlar... Əlçatan oldu əlbəttə, hamıya. Əlbəttə, əlbəttə. Yəni, açıqcası maddi durumu olmayan bir vətəndaşın gedib ad çəkmək istəmirəm hansı bir xəstəxananın, amma yüksək məbləğdə müayinə və ya əməliyyat ücreti verə biləcək durumu olmayan bir vətəndaşın imdadına yetişdi bu sığorta sistemi. Əlbəttə, bu sistemdən Türkiyədə illərdir var. Yəni, uzun müddətdir bu sistemi uyguluyurlar. Son dönəmlərdə də daha da gəlişdirərək, daha kapsamlı bir şəkildə uygulamalar, bəzi xəstəliklər var idi, bəzi genetik xəstəliklər vardı. Bunların müalicəsi mümkün olmurdu Türkiyədə. Bunun üçün xaricə getmələri gərəkirdi. Amma hal-hazırda bu xaricə getdikləri zaman da onlara dəstək olmaq üçün bu sığorta sistemi aktivləşdi. Bir çox artıq yəni, uc sayılacaq xəstəliklərin də yüksək məbləğli müalicəsi üçün maddi bir büdcə tələb edən xəstəliklərin də tədavisi üçün əgər Türkiyə Cumhuriyyətində mümkünəti yoxdursa, xaricdə də bunu dəstəkləyirlər. Yəni, burada əslində Günəl xanım, Azərbaycanla Türkiyə, yəni ulu öndərimizin də dediyi kimi bir millət, iki dövlət, hər alanda vətən müharibəsi dönəmində də daha da iç-içə keçdik, ətlə dırnaq kimi. Bu münasibətləri sağlıq alanında da genişlədib. Yəni, bu bir arzumdur mənim, yəni istəyimdir. Buradakı xəstəxanalarla həm təcrübə...
Azərbaycandakı həm məsləkdaşlarımız Türkiyədə rahat bir şəkildə vəzifələrini icra edə bilməsi üçün, həmçinin Azərbaycanda siğortalı olan vətəndaşların Türkiyə Cumhuriyyətindəki xəstəxanalarda müalicə, müayinə ola bilmələrini sağlayacaq. Bu, əlbəttə ki, iki dövlətimiz arasındakı hüquqi anlamda bir müqavilələr imzalanıb, həyata keçirilməsini arzu edərim. Ümumiyyətlə, heç kim üçün sirr deyil ki, yəni bura gələn bir çox qonaqlarım da, professorlar, akademiklər Türkiyənin səhiyyəsində olan inkişafın tədricən Azərbaycana inteqrasiya etməsi, oradakı hocalarımızın gəlib mütəmadi olaraq burada kurslar keçməsi də və oradakı biliklərini bizlə ürəklə paylaşmaları da onu göstərir ki, yəni burada bir, belə deyək də, peşəkar dünya səviyyəsinə uyğun olan mütəxəssis həkimlərin yetişdirməyinə vəsilə olur hər zaman Türkiyədə. O cümlədən də bizim də mütəxəssislər var ki, gedib Türkiyədə həm ixtisas artırırlar, həm də müəyyən öz biliklərini, öz təcrübələrini aparırlar. Çünki burada nadir xəstəliklər bilirsiniz bizim ölkədə həddindən artıq çoxdur və ondan bağlı təcrübələrini də bölünürlər. İstənilən insanın uğuruna baxıb, hamı kənardan deyir ki, necə də şanslıdır, necə oldu ki, taliyə quşu qondu başına, necə də bəxtəvərdir. Amma heç vaxt düşünmürlər ki, uğur qazanan adamın arxasında necə çətin bir yol var, necə yuxusuz kitabla keçən gecələr var, necə həm də artıq gəldiyi uğurun özündə belə rahatlıq yoxdur. Mən həmişə xəstəxananın baş həkimi, xəstəxana idarə edicisi deyəndə ağlıma gələn ilk bilirsinizmi nə olur? O xəstəxanada bir xəstə həyatını itirsə, baş həkim yaxınlarının üzünə necə baxır, nə deyir? Halbuki çox, belə deyək də, həkim 5 nəfər sağaldırsa, biri sağalmırsa, həm də takdir-i ilahi deyilən bir məsələ var. Amma sizin peşənin mənfi tərəfi də var axı. Bu həm də məsuliyyətdir, həm də öhdəlikdir. Bu hallarda gücü hardan götürürsünüz, hardan tapırsınız? Öncəliklə Günel xanım, bu yəni həkimlik məsləyi elə bir məsləkdir ki, həm vicdan olaraq, duyğusallıq anlamda pasiyentinlə, xəstənlə davamlı bir bağ qurursan. O xəstə sahiblənirsən. Yəni, mən hər zaman sadəcə baş həkim olmadan öncəki dönəmdə belə, yəni mənim fəlsəfəm, yaxlaşım tarzım qapıdan girən insan sadəcə bir xəstə olaraq deyil, mənim ya öz atam, anam və ya qardaşım, bacım, doğmam. Necə münasibət göstərməm gərəkirsə, o münasibəti göstərirəm. Qapıdan girən xəstəni o Duran ilçəsində balaca ilçə idi. Yaxlaşıq 20 min nüfusu olan bir rayonu idi ora. Amma o 20 min nüfuslu rayonda bu dəqiqə mənim adımı sadalandıranda hər kəs məmnuniyyətlə və çox çətin bir rayonu idi. Hər şeydən məmnun olmurdular. Amma buna necə nail oldum? Çünki içəri girən insan yaşlı, məndən kiçik, böyük, fərq etməz. Qalxıb əlini sıxıb, hətta yaşlı amcalar, teyzələr gəlirdi. Bir əlimi omuzuna qoyuram, sarılıram, buyurun, oturun, sizə necə yardımcı ola bilərəm? Yəni, insanların əslində ünsiyyətə ehtiyacı var. Bəli. Onun duyğularına toxunmağa ehtiyacı var. Sadəcə bir resept yazıb göndərmək. Canımı həvalə elədiyim həkim göstərsin ki, canıma biganə deyil. Bəli. O səbəbdən, indi xəstəxanada əlbəttə ki, ölüm halları olur, xəstələr. Son evrə kanser xəstələrimiz olur, beyin qanamaları olur və ya yaşla əlaqəli qəzalar olur. Bəli. Ən son, hətta 2 həftə öncə idi, çox üzücü bir olay yaşadıq. Sinopda içində bizim həmkarlarımız olan 3 həkim əməkdaşımız bir xizmət üçün başqa bir rayona gedərkən qəza keçirdilər. 2 həmkarımızı kaybetdik. Avtomobil qəzası. Bəli, bəli. Yaralı olan həkimimiz də hal-hazırda bizim xəstəxanamızda. Həm beyin cərrahımız olsun, həm ortopedi doktorumuz olsun, fizik tədavi doktorlarımız. Yəni, bütün xəstəxana olaraq ayaqlandıq. Acildəki ilkin müdahilələr. Yəni, hal-hazırda o doktorumuz çox kritikdir vəziyyətdir. İnşallah
ayağa qalxıb yeriyəcək, amma bir səbir gərəkdirən bir sürəcdir. Böyük travma qəza keçirdi. Yəni gənc yaşda məsləkdaşlarımızı kaybettik. Həm xəstəmiz olaraq, həm məsləkdaşımız olaraq, həmçinin bütün vətəndaşlarımız. Əlbəttə ki, buna üzülürük, amma işi qanununa uyğun və doğru bir şəkildə bilgi və becərilərimizi doğru kullandıqdan sonra vicdanən, mənəvi olaraq əlbəttə ki, bir neçə gün özümüzə gələ bilmirik. Bir yaxınımızı itirmiş kimi, kaybetmiş kimi üzülürük əlbəttə, amma doğru yaptıqdan sonra hani bu qəbul edir, həyatın qəbul edilə bilir bir tarafı da bu. Ölüm də var. Sonuçta kimsə ölümsüz deyil. Bunun xəstəxanada olması və yaxud başqa bir yerdə olması sadəcə insan olaraq əlbəttə ki, bizi üzür. Amma vicdanı olaraq da kəndimizi sorğuluyuruq. Biz bunu doğru etdik mi? Etdik. O zaman takdir ilahi. Yəni Allahın takdiridir bu. Yapacaq bir şey yox. Biz tibbi olaraq gərəkəni yaptıqsa, bilgi və becərilərimizə doğru istifadə elədiksə, ölüm də haqdır yəni. Doğrudur. Tibbi idarə etmədə təbii ki, müxtəlif üsullar var, yəqin ki, personalın idarə edilməsi baxımından. Amma mənə maraqlıdır ki, İlham həkim ciddi, yoxsa belə deyək də, ciddi öz qərarlılığı ilə idarə eləyir, yoxsa insani və yumşaq tərəfi ilə, yoxsa hər ikisi var? Hər ikisinin qarışımı. Çünki ilk başlanğıcda da doğru buyurdunuz. Yəni, həkimlər biraz çətin məslək qrubudur. Onları nə yumruğu masaya vuraraq idarə etmək doğru deyil. Çünki mən də bir həkimim. Mənə necə yaxlaşılması gərəkirsə, mən də məsləkdaşlarımıza. Amma bəzən, əlbəttə ki, məsləkdaşlarımız arasında, həkimlər arasında da İyi niyyəti suistimal edənlər olur. Yəni, xoş üz göstərəndə bundan nəsə nəmalanmaq istəyirlər. O zaman sərtləşirik də. Amma bu sərtləşmələr və ya yumşaq tavırlar, babacan tavırlar deyək, bunlar hamısı hüquq çərçivəsi içində olur, qanunlar içində olur, yasal dayanağımızın olması lazımdır. Yəni, bir həkimə siz burada görevləndirildiyiniz, dediyimiz anda, təbliğ etdiyimiz anda bunun yasal bir, bəlli bir maddələrə dayanması gərəkir ki, sabah o bir gün o doğal olaraq bir yerdə çıxış edər və yaxud məhkəməyə başvurar. O zaman da özümüzü savuna bilib və ya verdiyimiz qərarın arxasında dura bilmə potensialımız olsun. Bu da əslində hal-hazırda baş həkimlik yapıram, amma gecələri də oxuyuram. Çünki idarə etmə varsa, hüquq varsa ömür boyu oxuyacaq. Konstitusiyanın maddələrini oxuyuram. Sağlıq, yəni düzdür, xəstəxana idarə etməsi, sağlıq sistemləri idarə etməsi, 2 illik fakültədə oxumuşam mən. Amma buna rağmen yetərsiz buluram. Yenə də gəlişdirirəm bakanlığın mevzuatlarını, kanunlarını. Çünki qanunu nə qədər doğru bilirsinizsə, icraatınız da o qədər ədalətli olur. Amma qanunu doğru bilmədən, mən belə istəyirəm, baş həkim mənəm, bunu edin dediyiniz zaman bu işlər bir yerdə təkəri partlayır yəni bu maşını. Təbii ki, idarə etmədə ən vacib qaydalara riayət etməkdir. Nəticə etibarilə siz də kiminsə idarə etməsində, siz oradan da müəyyən göstərişlər alırsınız. Yəni, uşaqlıqdan hüquq istəmişsiniz, valideynlərin təkidindən həkim, nəticədə görürsünüz, gəlib niyyətin hara mənzilin ora məsələsi, yenə hüquqla bir yerdəsiniz. Doktor, verilişimizin sonuna yaxınlaşırıq, amma çox sualım qaldı. Ümid edirəm, növbəti dəfələrdə də sizi qonağımız kimi görə bilərik. Sağlaşmadan əvvəl, nə kimi planlarınız var ümumiyyətlə? Azərbaycan Dövlət Xəstəxanalarınla bir əməkdaşlıq düşünürsünüzmü? Ümumiyyətlə, hansısa bir təcrübələr keçirmək planlayırsınızmı? Məsələn, 1300 personal varsa, mən təsəvvür edirəm, orada xəstə sayı nə qədər olur sizin xəstəxanada? Böyük bir miqdardır. Və oradakı təcrübələrinizə əsaslanaraq, hansısa elmi araşdırmalar üçün şərait yaradılırmı? Yoxsa bu məsələ hələ gündəndə deyil. Günel xanım, hal-hazırda bir aydır mən oradayam. Belə deyim, yəni xəstə sayısında yataqlı xəstə sayımız 350-400 üzərində yatağımız var. 186 yataq sadəcə yoğun bakım, reanimasiya yatağımız var. 350 normal palata yataqlarımız var.
bunu biraz da daha da geliştirmek, daha doğrusu hizmetin kalitesini artırarak sonra da ihtiyaç olan alanlarda yatak sayısını da nazirliğimize başvurarak artırma planımız var. Azerbaycan'la ilgili emektaşlık memnuniyetle, yani bura benim doğma vətənimdir. Buradaki her hansı bir xəstəxana veya nazirlik karşılıklı anlaşmalarla bir görev üzerimize düşerse memnuniyetle her konuda destek olup ve seve seve bu işi yapmakta gönüllüyüm. Sadece belə bir məqam var. Azərbaycanlı bütün vətəndaşlarımız Türkiyədə Türk soylu belgesi alarak, bunu da konsolosluktan təmin edə bilirlər. Türk soylu belgesi alarak devlet xəstəxanalarında Türkiye Cumhuriyeti vətəndaşının ödeyeceği məbləğlə, eyni məbləği ödeyerekten sağlık hizmetleri alabilir. Bunu İstanbul'da, Ankara'da daha çok istifadə edirlər. Ancak Sinop'da ne edebilirim bu hal-hazır ki kısa vadedə? Randevu konusunda, devlet hastanelerinde çok ciddi randevu sıkıntıları var. Yani bir ay sonra, 15 gün sonra randevu özellikli branşlarda vaxt itirmemeler için her zaman bir kapıları var orada. Destek olabilir ama Azerbaycanlı vatandaşlarımız gelirse, bizim o alandaki mütexessislerimiz varsa elbette ki buna destek olabilir ama bundan sonraki planlar için dediğim gibi daha bir aydı oradayım. Bizim hem Sinop'un şehrin Seyhiye Müdürü'yle, hem yerel valilikle, hem de Sağlık Bakanlığımızla görüşmelerim olacak. Azerbaycan'la ilgili düşüncelerimi, yapabileceğimiz şeyleri orada ifade edeceğim. Planlarımızı da inşallah sizlerle de paylaşarak. Halihazırda yani adım atılmış bir layihemiz yoktu ama birçok layiheler üzerinde işleyerek. Var olun geldiğiniz için bütün Azerbaycan adından deyirəm, gururumuzsuz, daha büyük uğurlarınızı görüb daha çok sevinmek istəyirik. Minnətdaram, teşekkür ederim. Hatırladım ki, qonağımız Sinop Atatürk Dövlət Xəstəxanasının baş həkimi, uzman həkim İlham Qafarlıydı. Doktorla söhbətimiz düşünürəm ki, sizə də maraqlı olacaq. Heç zaman xəyallarınızdan kənarlaşmayın, uzaqlaşmayın. Çünki ürəyinizin lap dərinliyində olan bir arzu yerinə yetməyəcəksə, Tanrı onu sizin ürəyinizə əkmir, toxumunu qoymur. Buna mütləq əmin olun. Arzularınızın ardınca gedin, hərdən yolunuz kənar tərəfə əyilsə də. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.